Ülviyə, bu nə hadisədir? Ülviyə, bu nə işdir sənin başına gəlib? Valla, xoş qədəm xanım, əvvəlcədən salamlayıram bütün izləyiciləri. Mən özüm rayonların birində toydaydım. Ayın 5-i axşam saatlarında bəzi xəbər portalları paylaşıb ki, musiqi üstündə olub, göyə səs artıb maşında, elə bir şey olmayıb. Axşam saat 8-9 radələrində olub bu hadisə, biz səhər tezdən 9-a bizə məlumat verilib. Yəni, gecəni... Və sizə niyə məlumat verilmiyib? Bilmirik, bizə verilmiyib. Hətta güya deyilənə görə orada bir xanım da aparıblar ki, güya Vüqarın anasıdır, əməliyyat eləyin. Hadisə necə olub? Bəli. Dəhşət, nə danışırsınız? Bəli, hadisə də, bəli, yəni aparıblar, bunlar yiyiblər bir binəqədidə, bir kafedə çörək. Qonşu olub da, onda belə çıxır. Qonşudur. Mən də tanıyıram, bacısının toyu mən oxumuşam, yəni gedib. Yəni, yaxın münasibətdə olduğu? Bəli, onların yaxın münasibətləri olduğu bir adamdır. Oturub yibçiblər, sadəcə olaraq sözləri çəp gəlib, Vüqara yumruq atıb, yəni qardaşımın dediyi polislərə də belə izahat verilib, yəni belə olub, yumruq atıb, Vüqar da deyib ki, bəs qadın var, məhlədir də, yəni ailə var, yəni gedə başqa yerə də, bu nə söhbə edirsən, vurursan. Bu da deyib, hə, gedək, amma mənim maşınla gedək. Vüqarı mindiriblər öz maşınlarına və maşınız... Yanında başqa adam da olub. Üç nəfər olublar, sürücü dayıq olub. Eldəniz adında oğlandı, hal-hazırda yoxdur, axtarışdadır o da. Aparıblar Binəqədidə meşəli bir yer var, mən bilmirəm. Meşəli olan bir yerdir. Orada da göl var. Aparıblar orada, yenə də deyirəm, xoş qədəm xanım, yəni bu həyətdə olsaydı, qapağızında olsaydı, hadisədə aparıb ora və qalan iki nəfərə deyib ki, söhüş qoyub, deyib ki, maşından düşən belə-belə, yəni heç kim qarışmasın. Qarışmasın, kimsə qorunmasın. Bəli, və qardaşım deyir ki, vurdu mənim qarnıma, yıxıldım, elə bildim ki, biraz içkili olub da, elə bildim ki, elə-belə vurur da, yumruq vurur, deyir, prosto yıxıldım. Özüm də məhətdə qalım ki, yəni arıq uşaq da, yəni mən bir udarı ilə yıxıldım. Deməli, o hiss eləməyib ki, bıçaqdır. Bir də getdim, deyir, üstünə, yenə vurdu. Deyir, onda, deyir, ucə yıxıldım, gördü ki, əl atıram telefona. Telefona, deyir, əl atanda, deyir, telefonu da əlimdən aldı, oturdu, maşına çıxdı, getdi. Bəli. Rəhşətə baxın, insanı o vəziyyətdə qoyub getmək artıq iki qat artıq cinayətdir. Bəli, biz də ona yəni biraz, yəni, yenə də deyirəm, çıxı əlimdə. Biraz yox, o dəhşətdir. Yəni, qapısında olsaydı, yenə də haradasa keçmək olardı. Bəli. Bəs bu necə oradan onu kim getirir? Sonra qardaşım görüb ki, qan içindədir, özünü itirməyib. 700 metr həmin ərazidən meşəli idi. Yəni, onda işıqlıq yoxdur. 700 metr sürünə-sürünə yola çıxıb və bu oğlan gedib Binəqədidə deyib ki, Ataxan adlı oğlana, deyib ki, Vüqarı vurdum, öldürdüm. Bu da deyib, nə öldürdüm, nə danışırsan? Haradadır, deyib, elə oralarda. Gedib, qardaşım yola çıxırmış sürünə-sürünə və Ataxan sağ olsun ki, heç olmasa o yaxınlaşıb, aparıb Semaşqıya, xəstəxanaya. 11-ə qalmış qardaşım əməliyyat olunub, bizim xəbərimiz olmadan, bizə xəbər verilməyib. Amma bu hadisədən 43-cü bölmənin xəbəri var, bəli, izahat alınıb ki, sutka belə deyilənə görə saxlayıblar orada. Amma hal-hazırda oğlan ev şəraitindədir, yəni, nə deyilər, dustaq, ev dustaq. Ev dustaq. Bəli, elə bir şey evdədir və o birisi oğlanlar ortada yoxdur. Yəni, bu oğlan nə deyib, niyə vurmuşam çörək yediyim adamı? Heç nə, hələ bilinmir, yəni onu polis əməkdaşları araşdır. Siz valla elə bil, Hollywood filmi danışdınız, əməli başlı. Biz filmlərdə görmüşük. Hələ bir qadını da aparıblar, güya anasıdır. Bunlar hamısı əlbir olub bu cinayətdə. Söyüş qoymaq nədir? Uşaq var bunlar. Bunların o qonşunun anası var, qardaşı var, bacısı. Anası, bəli, gəliblər gəlimizə yanına. Ki, barışın, şikayət eləməyin, belə bir şey. İndi Vüqar özü bilər, mən nə deyə bilərim, ailəsidir, uşağıdır. Yox, əcəcim, bu Vüqarın məsələ deyil, bu artıq qanuni məsələdir, bu artıq hüquq mühafizə orqanların işidir. Bir insanın ölümünə cəhd edilibdir, həmən adam da gedib cəzasını çəkməlidir. Təsadüf edir. Kimsə gələcək, mənə bir dənə bıçaq vuracaq, sonra da ana atası gələcək mənim yanıma ki, bağışda. Mən də bunu bağış, bəs qanunun aliliyi harada qalır onda? Mədəsi tikilib, 12 barmaq bağırsağı tikilib, qarın boşluğuna 3 dənə, yəni möhkəm bir zərbə yetilib, hələ qıraqlar da var, onlar yəni ölümünə
sayılmır da, belə deyirlər, həkim dilindədir. Sizin qardaşınız təsadüf nəticəsində sağ qalır. Bəli, bəli. Ona görə də bunu... Sən bağışlamaq istəyirsən, onların... Valla, mən yenə də deyirəm, qardaşım da vurulan, yəni o keçmir. Yox, vurulan yox, sən, sən. Anam da keçmir. Yox, mən yəni qardaşıma... Qonşunu bağlayaq da, nə bağışlamaq, siz nə danışırsınız? Kimin? Burada bağışlama söhbəti. Yox, məndə yox, polis işçiləri məşğuldur, yəni yox, bilmirik, məlumatımız yoxdur. Yox, siz bağışlasanız, qardaşınız da, siz də, mən artıq şübhələnərəm ki, burada nəsə kənar bir məsələlər var ki, bağışlar. İnsanlar, Ayz Ülfiyyə xanım, qardaşına bir, öz də adam, özünə nəsə olanda o qədər əsəblən düşünür. Necə ki, qardaşa, abacıya, sevdiyim bir insana, dostuma. Mən düşünmürəm. Sədəcə, o niyə gizlədilib? Biz səhərtəzdən 9-da xəbər edirilib. Burada, xanım, neçə cinayət olub? Orada o adamlar, o iki nəfər. Qrup şəklində, quldurluq. Bəli, xəstəxanadakı qadın və bu insan bıçaqlayıb və orada atıb getmək artıq namərddir. Bəli, bəli, bəli. Mən də onu deyirəm ki, yalnız artıq namərddir. Onun bağışlanmaq yeri var. Maddəni ağırlaşdırır. Yenə də deyirəm, qapı ağzında olsaydı, haradasa, amma bu ölümünədir. Bir də var, burada vəkillər danışar, mən indi vəkillərin yerinə danışam. Afiyyət vəziyyətində olan adam elə planlı iş görə bilməz. Bəli, deyil də, afiyyət vəziyyətində deyil, bunlar planlı şəkildədir. Yox, məncə, yəni indi mən bilmirəm, bizim əməkdaşlarımız bir maraqlansınlar hadisə. Bu oğlan da deyirsən ki, evindədir. Valla, elə dedilər ki, çünki mən polis işçisi ilə, təqdiqatçı ilə danışdım. Dedi, bizim iki sutqadan artıq saxlamağa ixtiyarımız yoxdur. Ev dustağı da hazırda məhkəmə qərarı verəcək. Bəlkə bu qarşılıqda zaminə buraxılıb. Qanunda var. Ay, Zülfiyyə xanım, təhlükəli bir cani necə pul qarşılığında zaminə buraxılıb? Ev dustağlığına da buraxılıb. Zamin işlərinin o zamindir. Nümayəndəsi ilə bağlantı olsun, mən bilmək istəyirəm həqiqətən də. Burada adamı məhv eləyib. Adam əgər özü çıxmasaydı, qanaxmadan ölə bilərdi və bugün həyatda olmaya bilərdi. Bəli, ölümdən dönüb də. Onda heç bağışlamaq olmaz Zülfiyyə. Onu düzədi Zülfiyyə xanım, siz bağışlasanız, mən burada nəsə var deyəcəm. Bunun altında nəsələr, nələrsə çıxır.